Salam, axşamınız xeyir, dəyərli dostlar, hamınızı xoş gördük. Bugün çox təəssüflər olsun ki, mənfi hadisə, pis hadisə olub. Yenə də ikisinin də səbəbkarı hörmətli Azərbaycan hökumətidir. Bugün tanınmış vəkil Aslan İsmayılova qarşı çox biabırçı bir hərəkət yaşanıb və plus Meydan TV-yə qarşı Meydan TV-nin Facebook səhifəsi ələ keçirilib və silinib. Meydan TV-nin saytına da bu dəqiqələrdə girmək mümkün deyil. Əli Həsənov Azərbaycanda prezidentin köməkçisi, bu mətbuatı bir mətbuat deməzdim. Saxtakarları, Eynullah Rauf Arifoğlu kimi vicdansız, vicdanı kəm adamları öz əlində toplayır və Əli Həsənovun işi gücü peşəsi budur. Bu günlərdə biz daha bir şahidi olduq ki, Azərbaycanda bunların başında İlham Əliyev durur, söhbəti yox. Çünki əgər Rüstəm Sübov, baş prokurorun birinci müavini çağırıb, Xural qəzetinin baş redaktoru Əvəz Zeynalını çağırıb deyirsə ki, prezidentin təyin etdiyi məmurlar haqqında yazmaq olmaz. Bu elə belə deyil. Bunu Rüstəm Yusubov deyirsə, bu birbaşa İlham Əliyevin sözüdür. Yəni bütün bu necə deyim, qanunsuzların başında İlham Əliyev durur. İkinci bir tərəfdən isə tanınmış vəkil Aslan İsmayılova qarşı Hafiz Hacıyev kimi dılğır, çox üzr istəyirəm ifadəmə görə, amma layiqdir buna. Dılğır, ancaq və ancaq İlham Əliyevə yaltaqlıq eləyən, ancaq işi gücü, vicdanını insanlara qarşı ləkə yapmaq olan Hafiz Hacıyev kimiləri Aslan İsmayılova qarşı qoyurlar və məcbur edirlər ki, Hafiz Hacıyev kimi şərəfini itirmiş bir insan dursun məhkəmədə Aslan İsmayılova təhqir eləsin və Aslan İsmayılov da sözsüz ki, buna cavab versin və Aslan İsmayılovu xuliqanlıq və digər maddələrlə həbs eləsinlər. Bu şous söhbəti yox ki, Əli Həsənov Ramiz Mehdiyev tərəfindən Azərbaycanda bütün cinayətlərdə əli olan Ramiz Mehdiyev tərəfindən təşkil olunur və bu bir qayda olaraq belədir. Yazdasa bu günlərdə bu möhtərəm, bu diktator İlham Əliyev Davosda deyirdi ki, ölkədə internet azaddır və biz 80% Azərbaycan əhalisi aldığı nəfəs belə yalandır İlham Əliyevin. Bu da bunda da görünür və qeyd edilirdi ki, 80% insan internetə qoşulur. Bu o deməkdir ki, Azərbaycanda internet azadlığı var. Bilmirəm o necə azadlıqdır ki, ölkədə Azadır Radiosunun ofisi bağlatdırdı. Bunların hamısının qərarı İlham Əliyev verir. Azadlıq qəzetinin fəaliyyəti dayandırıldı. Sonra bununla da qalmayıb, birbaşa özünün təyin elədiyi saxta hakimlər vasitəsilə Azadlıq qəzetinin, Meydan TV-nin, Azadlıq Radiosunun saytlarına giriş Azərbaycanda bloklandı. Ne eləmək istəyir İlham Əliyev? Bu açıq-aydın ortadadır ki, İlham Əliyev azad söz danışan hər kəsi susturmaq istəyir. Bu günlərdə AXCP sədri Əli Kərimlinin də Facebook səhifəsinə hücumlar olmuşdu və bir neçə min adam bloklanmışdı, videolar silinmişdi. Həmçinin Milli Şuranın sədri Professor Cəmil Həsənlinin də səhifəsinə eyni hücumlar olmuşdu. 70 minə yaxın insan bloklanmışdı. Bütün bunları Mədət Quliyevin başçılıq elədiyi bir cinayətkar bir dəstə edir. Buna başqa ad qoymaq olar. Kiber cinayətkarlıqdır bu. Bunun başqa adı yoxdur. Ona görə də günahı kimdəsə, hansısa bir məmurun üzərinə yıxmaq sadəcə absurdluqdur. Günah birbaşa Azərbaycan diktatoru Elmar Hüseynovun, Rafiq Tağının, Rasim Əliyevin, Mehman Qələndərovun, Novruzəli Məmmədovun qətlinin sifarişçisi olan İlham Heydəroğlu Əliyev tərəfindən verilir. Bugün Meydan TV-nin saytına
girmək mümkün deyil. Facebook səhifəsini ələ keçiblər. Bunun hamısının səbəbkarı bir nəfərdir. O da İlham Əliyevdir. İlham Əliyev ölkədə bütün institutları darmadağın edib. Bununla da yetinməyib. Bununla da az qala, daha doğrusu, biraz da dərin gedərək xaricdə fəaliyyət göstərən, Azərbaycan xalqına düzgün informasiya çatdıran bütün, hətta bunun içində Turan TV də var, bunun içində Meydan da var, Azadlı Radiosu da var, sonra müstəqil fəaliyyət göstərən səhifələr də var, Sancaq Production, Azad Söz, Madin Azərbaycan səhifələri də var. Bunlara da troll dəstələri ilə 100 manata, 150 manata pul verib, həmin o vicdanı itirmiş gənclər, gənc deməzdim bunlar, bunlar əxlaqsızlardır. Onlar vasitəsilə ancaq və ancaq özünə tərif yar. Yəni, görün İlham Əliyev necə də aciz bir adamdır, necə cılız bir adamdır. Yəni, bundan başqa ad tapmaq olmur İlham Əliyevə. Cümhuriyyət ilinə də super səviyyədə başlayıb. İlk olaraq Əfqan Muxtarlıya 6 il, ondan sonra Azərbaycanın qadın siyasətçisi Mübariz xanım, Gözəl Bayramlıya 3 il, artıq Cümhuriyyət ilində Əli Kərimli və Cəmil Əsəlinin səhifələrini oğurluq eləyir. Cəmil bəy deyirdi ki, ölkədə bir dənə oğru var, o baş oğru, yəni odur. Amma ölkədə indi belə çıxır ki, bir də səhifə oğrusu var, o da İlham Əliyevdir. İlham Əliyev bütün oğurluqlara əl atır. Azərbaycan xalqının sərvətini oğurlayır, insan oğurlayır, sosial şəbəkədə səhifə oğurlayır. Çünki sifarişçi İlham Əliyevdir. Yəni pul oğurlayır, hər şey oğurlayır. Bircə. Həqiqətən, bugünə qədər vicdanlı mübarizə aparan insanların vicdanlarını uğraya bilmir. Bunun ən zəif cəhətidir və buna görə də çox təəssüf edir Əliyev. Yazda isə fevral ayında Mehriban Əliyevanın gəlişini Azərbaycan qadınına dəyər kimi qiymətləndirmişdi. Amma biz gördük ki, Gözəl Bayramlıya bu cılız prezident, bu necə deyim, ümumiyyətlə heç bir qərarı qəbul edə bilməyən, ancaq və ancaq atasına orada burada 5 manata, 10 manata söz yağdıran, onun şəhərinə söz yağdıran, yaltaqlar vasitəsilə onun şəhərinə söz yağdıran prezident Gözəl Bayramlıya 3 il müddətinə azadlıqdan məhrum etmə qərarı çıxartdı. Bunu İlham Əliyev çıxartdı. Bunu boş verin məhkəmələri, prokurorları, çünki prokuroru da, məhkəmə hakimləri də bunlar ancaq və ancaq şərəfini, vicdanını satmış insanlardır, İlham Əliyevin yoluna qurban vermiş insanlardır. Bunları tamamilə boş vermək lazımdır, çünki bunlar bu sistemin qullarıdır. Və Gözəl Bayramlı nə edirdi? Gözəl Bayramlı bu diktator İlham Əliyevin cinayətkarlığını, korrupsiyalarını faktlarla ifşa edirdi. Elmar Hüseynov nə edirdi? Elmar Hüseynov bu birbaşa İlham Əliyevin necə bir cinayətkar insan olduğunu ortaya çıxardı. Rafiq Tağı da, Rasim Əliyev də, baxın, Əfqan Muxtarlı da, Seymur Həzi də və bizim bugün Azərbaycanda jurnalistlər olaraq 20 həmkarımız jurnalist və bloger, 20-yə yaxın jurnalist və bloger əfsadır. Bugün Azərbaycanda 160-dan yuxarı siyasi məhbus var. Bizim diktator adlandırdığımız Rusiyada bir müxalifət liderinin çağırışı ilə, Navalinin çağırışı ilə yüz minlərlə insan müxtəlif şəhərlərdə, yüzdən artıq şəhərdə mitinglərə çıxır, etiraz aksiyalarına çıxır, bizim əhali isə ancaq izləyir. Və Aslan bəy haqqında, Aslan İsmailovu çox güman ki, bunlar həbs eləmək istəyirlər. Çünki Aslan İsmailov konkret olaraq bu yaxınlarda özünüz də şahid oldunuz ki, Objektivdə artıq Bəylər Əyivovunda zibillərini açıb ortaya döktü. Həm icra başçılarını, KİHO icra başçılarını İlham Əliyev təyin edir. O, Bəylər Əyivov, İlham Əliyev mühafizə xidmətinin rəisidir. Ramiz Mehdiyev və Əli Həsənov. Əli Həsənov kimdir axı? Yəni, bu boyda Mehman Əliyevi həbs elətdirir ki, Mehman Əliyev özü deyir, həbsinin qərarı. Əli Həsənov və Azərbaycanda bir çox cinayətlərdə əli olmuş Zakir Qaralov tərəfindən verilib. İndi də Aslan İsmailov həbs olunma ehtimalı var və bu ehtimal çox yüksəkdir. Yüksək olduğuna görə də Aslan İsmailovu kimin və
vicdanını 5 manata satan Hafiz Hacıyevin əlinə vasitəsilə həbs eləmək istəyirlər. Baxın, Hafiz Hacıyev eləyib. Amma hamı bilir ki, Hafiz Hacıyev Yaltağın yekəsi vicdansızın böyüyüdür. Razi Nurullayev, Hafiz Hacıyevlər və digərləri, bunlar hamısı eyni təbiətin adamlarıdır. Yəni, eyni sırada dayanan adamlardır. Hamısı İlham Əliyevin baş trollarıdır bunlar. Və İlham Əliyev o qədər cılızlaşıb, o qədər adiləşib, artıq trollarla özünə rəğbət qazandırmaq istəyir. Və mən keçən gündə paylaşmışdım, Lerikdə bütün məktəb direktorlarına, bütün məktəb direktorlarının, belə 90% məktəb direktorlarına birbaşa İlham Əliyevin təyin elədiyi 11 il icra başçı olan bir cinayətkar Rövşən Bağırov komanda verib ki, konkret adlar çəkib və səhifələr çəkib ki, girin ora, ancaq və anda prezidentin şəhninə sözlər yazın. Kim prezidentə əks gedirsə, söyün, biabır eləyin. Budur. Bax, Azərbaycan müəllimi seçkidə saxtakarlığı azmış kimi, indi onu sosial şəbəkələrdə troll kimi istifadə edəcəklər. Azərbaycan müəllimi bunu fikirləşməlidir. Onsuz Şirvan şəhər 14 nömrəli. Şirvan şəhər 14 nömrəli məktəb. Biz Objektivdə bunu bir dəfə ispat eləmişdik ki, bəli, Objektivin efirində bir sorğu keçirmişdik İlham Əliyev və Səqəmbər arasında. Şirvanda 14 saylı, elə mi? 14 saylı məktəbin bütün müəllim kollektivinə komanda verilmişdir ki, dava girin, siz səs verin İlham Əliyevə və yazın. Yazın, söyün. Söyün tutalım İsaqəmbəri, İlham Əliyevə tərif yazın. Yəni, İlham Əliyev bu qədər çıxızdır. Bunu Azərbaycan müəllimi fikirləşməlidir. Şərəfini ya 5 manata Azərbaycan müəllimi, yəni hamısını aid eləmirəm, vicdanlı müəllimlər də var. O ki, buna meyilli insanlar ya 5 manata şərəfini, vicdanını satacaqsan və sənə müəllim demək ümumiyyətlə ən böyük günah olacaq, ya da ki, həqiqətən mübarizə aparıb, bu rejimə yox deyəcəksən. Kütləvi şəkildə itaatsizlik aksiyalarına başlayın, tətillərə çıxın. Çıxın və Azərbaycanda 100 mindən yuxarı müəllim var. 70 min müəllim tətilə çıxsa, nə eləyə bilər ona? Heç bir şey eləyə bilməz. 50 min də çıxsa bəsdir. Üzün sözün qısası, Cümhuriyyət elində çox super səviyyədə gedirik. Heydaroid səviyyəsində gedirik və Cümhuriyyəti də bildiyiniz kimi yazda saxlayın. Bu il Heydar Əliyev Azərbaycanda bütün fəlakətlərin başçısı olan, indiki sistemin başçısı, Azərbaycanda bütün cinayətlərdə əli olan Heydar Əliyev, Heydar Əliyevin 95 illiyini Məhməd Əmir Axıcənin 100 illiyinə belə quraşdırıb, sonra da yazacaqlar 1923-cü ildə anadan olmuş Heydar Əliyevin adına yazırlar ki, görün necə bu dahi insan olub, o anadan olmamışdan əvvəl cümhuriyyət qurub. Yəni, bilmirəm nə vəziyyətdədir, amma cümhuriyyət qurub. Yəni, bu, bilmirəm, Allah buna necə qərar verib, çox maraqlıdır. 1923-cü ildə Azərbaycanın bəlası olan Heydar Əliyev dünyaya gəlib, amma 1918-ci ildə cümhuriyyət qurub. Məhməd Əmir Rəsulzadənin İlham Əliyevə yaltaqlananlar, Məhməd Əmir Rəsulzadənin başına torba keçirən adamdan heç vaxt demokrat və cümhuriyyətçi olmaz. Atasına hər rayonda heykəllər ucaldıb, səhər tezdən sizi durquzdurub, aparıb onun heykəlinin qabağında belə əydiri, yəni insandan demokrat olmaz, dəyər sahibi olmaz. İlham Əliyev bütün mənəvi dəyərlərini itirmiş insandır. Və ona görə də heç vaxt ondan hansısa bir dəyəri gözləməyin. Nə qədər gözləyəcəksiniz və bundan sonra da hələ qabaqda o balaca Heydər gəlir. Oho, Şimali Koreyanın prezidenti kimi bir şey olacaq. Onda bir-bir hamınız İlham öləndə hamınız ağlamalı olacaqsınız. Kim ağlamayacaqsa, o balaca Heydər hamısını ya gülləyəcək ya da asacaq. Yəni, belə olacaq. Valla belə olacaq. Bundan o yanası yoxdur. Nə qədər sussaz, bax, belə olacaq. Dünyada baş verən prosesləri elə həsrətlə politolog olursunuz ki, Türkiyədə bir proses baş verir, Azərbaycan xalqı politolog olur. Rusiyada bir proses baş verir, politolog olur. İranda bir proses baş verir, politolog olur. Sənin ölkən dağılır, ölkən dağılır. Bir cinayətkar dəstə gəlir sənin ölkəni məhv eləyir. Talayıb bütün sərvətini, hər şeyini talayıb. Darmadağın eləyir sənin ölkəni. Yığıb və elə bir vəziyyət yaradıb ki, biz gedəndən sonra deyir ki,
biz gəlsə sabitlik olmayacaq. Çünki cinayətkarları Azərbaycana İlham Əliyev yığır, atasının işini görür, atasının yolundan gedir. Həqiqətən o Heydər Əliyevin yolu ilə gedən insandır. Heydər Əliyev də belə idi. İstədiyi an, istədiyi vaxt qan tökə bilirdi Azərbaycanda. 20 yanvar faciəsi, Lənkərandakı bütün hadisələr Heydər Əliyevin adı ilə bağlıdır. Valla, arxivlər açılsa, hamısının arxasında Heydər Əliyev çıxacaq. Çünki Heydər Əliyev bunu mən yox, Sovet dövründə Qarbaçovun təyin etdiyi müstəntiqlər belə sübut edirdi ki, Heydər Əliyev Sovet dövründə Azərbaycanda olanda 116 cinayət törədib. Yəni, konkret adam cinayətkardır. Burada korrupsiya faktarı da var, burada insan ölümləri də var. Oğlu da heç ondan geri qalmır. Oğlu da, bax, 5 jurnalist öldürüb öz hakimiyyəti dövründə. 5 jurnalist birbaşa İlham Əliyev. Boş verin futbolçu zadı, nə bilim, xəstəxanalardakı həkimlər. Bunlar hamısı boş şeylərdir. Bunların hamısını, sifarişini İlham Əliyev verir. Ona görə də nə qədər qul olsaq, baş əysək, o qədər əzəcək. Qul olmayaq, haqlarımıza sahib çıxan. Kimsə gəlib bizim üçün demokrat hesab quran deyil, bunu unudun. Sən sakit duracaqsan və göyə də Allaha da əlini açıb, Allah da sənə oradan halvazat, demokrat hesab göndərən deyil. Səndən hərəkət olmalıdır ki, Allah da sənə güc versin. Bax, belə bir şey. Səhər, gecə, axşam, ay saxtakar dindarlar. Durub 5 dəfə namaz qılırsınız. Güya məscidlərə gedib Allaha dua edirsiniz. Amma Hacı Talehə bugün zindanda zülm edirlər. 33 ildir vicdanın nə olduğunu bilməyən Allah şükür Paşzadə oturub dindən, imandan danışır. Mübariz Qurbanlı kimi səhər, axşam vuran adam durub dindən, imandan danışır. Və siz də gedib məscidlərdə 5 dəfə namaz, hə, mənim işim bitdi. Sənin, ay dindar, sənin qardaşın bugün, elə sənin dilindən danışıram, dindar qardaşın bugün Qobustanda Hacı Talehin başına gətirilməyən oyun yoxdur. Bugün Nardaran məhbusların başına gətirilməyən oyun yoxdur. Sən necə dindarsan? Sən dindar deyilsən. Sən sadəcə vicdanını itirmiş, sadəcə fanatik bir şeysən. Gündə 5 dəfə namaz qılacam mən. Hə, bununla mənim işim bitdi. Sənin bəs din, əqidə qardaşın orada can verir. Ona zülm qalmır eləyirlər. Ona zülm qalmadı Ramil Üsubov. Öz cinayətkar dəstəsi ilə, qoçuları ilə Ramil Üsubov ona zülm qalmadı elədi. Nə oldu bəs? Niyə səsiniz çıxmadı? Niyə sizin səsiniz çıxmadı? Çıxıb İmam Hüseyn məclislərində şəxsi vaxsi eləməklə deyil. Şəxsi vaxsi orada Hacı Talehin başına gətirirlər. Çıxın bir dəfə etiraz edin. Niyə etiraz eləmirsiniz? Adicə bir miting olur. Din siyasata qarışma. Ha, yaxşı, siyasata qarışmamalıdır deyirsiniz. Bəs sizin dininizdə, İslamında yazılıb ki, əqidə dostlarınız, din uğruna mübarizə aparan insanlar üçün ölümə belə getmək olar. Ölümə belə getmək olar. Hanı bəs? Hanı bəs? Sizin o ali məktəb sağındığınız İmam Hüseyn məktəbi ki, İmam Hüseyn məktəbi Kərbala deyirsiniz, bəlkə ildə bir 4 dəfə Kərbalaya gedirsiniz, gəlirsiniz. Axı İmam Hüseyn hətta öz mübarizəsi üçün, dostları üçün övladından keçir. Bəs hanı sizin mübarizə? Demək, bunda da saxtakarsınız. 5000 manat verib hər ziyarətinə gedirsiniz. Nə bilim, 4000 verib Kərbalaya gedirsiniz. Sadəcə o adın xatirinə. Mənə desinlər Kərbalayı, mənə desinlər Həci. Sizin, bax, vicdanınız da bax, bu qədərdir. Sonra da yığışırsınız. Allah sənə lənət eləsin. Allah nə bilim, Allah eləsin, hamıza lənət eləsin ki, sizin əqidə qardaşınız, sizin mübariz, din üçün mübarizə aparan qardaşınız Hacı Talehi başda olmaqla bir 70 nəfərə yaxın insan bugün zindandadır. Başlarına danına oyun gəlmir, açılır Yezid ordusu. Sizin dilinizdə Yezid ordusu açılır. Amma ancaq və ancaq susursunuz. Ancaq və ancaq İlham Əliyevə ancaq və ancaq yaltaqlanırsınız. İslam dininin harasında yazılıb ki, gedib heykəlin qabağında baş əyəsən, gedib heykəlin qabağına gül qoyasan. Bütün qabağında harada yazılır? Harada yazılıb bütün qabağındakı gedib buta baş əyəsən, bütün qabağında gül qoyasan. Belə vicdansızlıq olar, belə əqidəsizlik olar. İslamın hansı nöqtəsində yazılıb ki, gedəsən bütün qabağında əyiləsən.
Gündə gedib 50 dəfə Heydərin heykəlinin qabağında ki, hansı ki o Heydər Azərbaycanda, Azərbaycan xalqının qanına əli batmış insandır bu. Bugünkü fəlakətlərin hamısının başında Heydər Əliyev durur. Və siz gedirsiniz o özünə dindar deyən 5 manata dinini belə satan, amma sonra gedib məsciddə 5 dəfə namaz qılan insanlar. Gedib gül qoyursunuz onun heykəlinin qabağına. Bu qədər əqidəsizlik olarmı heç? Bu qədər vicdansızlıq olar? Həqiqətən bu qədər vicdansızlıq olarmı? Yəni, heç İslama belə hörmət eləmirsiniz. Ona görə siz saxtakarsınız. Sizin din anlayışınız da saxtadır sizin. Ancaq şəxsi, vaxsi, gic-gic hərəkətlərdən ibarətdir sizin din anlayışınız. Bundan başqa siz heç nə bacarmırsınız. Bundan başqa heç bir şey bacarmırsınız. Soyuqda ölür sizin balalarınız orada. Soyuqda ölür, qırılır, amma səsiniz çıxmır. Rövnə Abdullayev dədəsinin mallı kimi Azərbaycan xalqının sərvətlərini, qazını o yana, bu yana, erməni qardaşlarına paylayır. Amma bir dəfə səsiniz çıxmır. Hanı sizin vicdanınız, hanı sizin əqidəniz? Sonra da biz Əli Kərimliyə biz inanmırıq, İsa Qəmbərə inanmırıq, İlqar Məmmədova inanmırıq. Bəs Navalli nədir? Navalli nədir də? Yüz minlərlə insan çıxır. Saqaşılı nədir? Hə, deyəcəksiniz ki, gəldi, buna da bəhanəniz var. Siz elə vicdanını satmışsınız ki, Amerika gəldi, Saqaşılı Gürcistanda hakimiyyət düzəldi, gəlsin Azərbaycanda da düzəlsin. Başqa varianta gələndə o din anlayışınız yadına düşür. Hə, Amerika düşməndir, filan kəs düşməndir. Misal üçün götürək, İran düşməndir. Azərbaycanda, Azərbaycanda. İranda bir hadisə baş verir, çıxırsınız İran səfirliyin qabağına. İrana dəstəyə. Türkiyədə bir hadisə baş verir, çıxırsınız Türkiyə səfirliyin. Nə bilim, Rusiyada bir hadisə baş verir, çıxırsınız Rusiya səfirliyin qabağına. Bir azadlıq meydanına çıxın. Ay qardaş, azadlıq meydanına çıxın. Bir öz haqqınızı tələb edin. Nə qədər bu vicdansız rejimə susacaqsınız siz? Nə qədər sizi kölə kimi işlədib, əzəcək, taxtalayacaq? Nə qədər icra hakimiyyətlərin qabağında sürünəcəksiniz? Nə qədər icra hakimiyyətinə gedib 5 manata dilənib buna o 5 manat, ona 5 manat, vicdanını 2 manata satan polislər sizi orada alçalacaq. Nə qədər vicdanınızı bunların qabağında alçaq vəziyyətə salacaqsınız. Həkimlər sizi soyacaq. Bugün Azərbaycan həkimləri cəlladlar. Siz niyə anlamırsınız ki, Azərbaycanda bu dəqiqəsində də imkan var dinc yolla hakimiyyəti dəyişməyə, dəstək olmaya. Nə etməlidir də bu müxalifət sizin üçün və yaxud da bu digər qurumlar ki, siz qalxmalısınız ayağa və dərhal da İlham Əliyev təbliğatına uyub deyirsiniz ki, Suriya vəziyyətinə çevirəcək ölkəni. Olmaz axı belə. Olmaz. İlham Əliyev bundan çox gözəl istifadə edir. Çünki o atasının oğludur. Atasına əl çaldınız, bax bu vəziyyətə düşdü Azərbaycan. Susmayın. Cinayətkarların qabağında susmaq ən böyük günahdır. Hətta bunu dindarlara da aid edirəm. Danışanda Azərbaycanın 70% müsəlman deyirsin. Hanı o 70% müsəlman? Bir söz deyə bilmir. Hanı o 70% müsəlman? Nəyiniz sizin müsəlman oldu? Hamınız bir dəstə saxtakarsınız. Nə müsəlmançılıq? Heç bir müsəlmançılıq, heç bir din anlayışı, hər şey sizin saxtadır. Hər şey saxtadır. Əgər bir ölkəyə ki, bir ölkənin dini qurumuna ki, 33 ildir vicdanın nə olduğunu bilməyə bir insan rəhbərlik edirsə, hansı İslamdan danışırsınız, hansı dindən? Məscidləri sökür İlham Əliyev, bağlayır. Gəncədə Elmar Vəliyev məscidi bağlayır, rəis istədiyi kimi eləyir. Nəyə bilirsiniz ona? Ki Gəncənin sizin dilinizlə danışıram, 90% müsəlmandır. Hanı o müsəlmanlar? Lənkəranda sinəsinə döyən oğlanlar. Haradasınız siz? Amma sakit durursunuz. İmam zaman gələcək, Allah göydən sizə demokratiya indirəcək, haqq, ədalat edəcək. Valla İslamda belə bir şey yox. Valla İslamda Allah demir ki, mən sənə göydən və yaxud da haradansa sənə şey göndərəcəm. Yoxdur belə bir anlayış. Yox, valla bir anlayış yoxdur. Yəni, Allah sən hərəkət eləməlisən, sən haqq yolunda vuruşmalısan. Oturub Allaha dua eləməklə deyil, Allah da sənə buyurur ki, mübarizə aparmalısan və mən də mübarizədə sənə dəstək oluram, güc verirəm sənə, zalimin qarşısında sənə güc verirəm. Bax, Allahın da sənə dediyi, bax, budur.
sizi çox yordum. Amma görürəm ki, ölkədə valla hər gün bir hadisə baş verir. Həqiqətən hər gün bir hadisə baş verir. İnsanın, yəni ölkədə vəkilləri qovdular. Vicdanlı vəkillərin hamısını kənarlaşdırdılar. Xalid Bağırov, sonra digərlərini hamısını kənar, Yalçın İmanov. İndi yavaş-yavaş 2-3 nəfər qalıb onları da kənarlaşdırırlar. Ancaq yaxşıdır bu özünə müsəlman deyən qeyri-müsəlman və ancaq və ancaq yaxşıdır bunu deməyə Əli Kərimli İlhamın adamıdır, hakimiyyət adamıdır, İlqar hakimiyyət adamıdır, İsa hakimiyyət adamıdır, qeyri-İsa hakimiyyət adamıdır. Əbəsirində cəmaata böhtan attınız. Bir insanın ki, bütün ətrafını basıb aparırlar həbsə. Bunu həbs eləmirlərsə, demək bu hakimiyyətin adamıdır. İnsan nə qədər gic olmalıdır, insan nə qədər mənəviyyatını itirmiş olmalıdır ki, bunlardan istifadə eləməlidir. Bunu deməlidir. 5 ildir İlqar Məmmədov zindandadır. Nə qədər mənəviyyatını itirmiş olsan ki, sən deməlisən ki, əşi, hakimiyyətin şovusudur. Yəni, həqiqətən mənəviyyatsızlıqdır. Bunun başqa bir adı yoxdur. Sən nə qədər mənəviyyatsız olmalısan ki, sənin dindar qardaşın bugün həbsdədir, sən səsini qaldırmırsan, amma danışanda deyirsən ki, mən dindaram, Allahın bəndəsiyəm, Allaha hər gün dua edirəm, Allahın yolu ilə gedirəm. Küs sən elə başına ki, sən o yoluna gedirsən ki, o Allahın yolu deyil. Məndən bu qədər, dəyərli dostlar. Çalışaq, dəyərlərimizə sahib çıxaq. Dəyərsiz insan hakimiyyətin başında oturub və bizim dəyərlərimizi əzir. Bizim bugün, valla, namusumuzu əzir, vicdanımızı əzir, şərəfimizi tapdalayır İlham Əliyev. Bugün hər şey edir Azərbaycanda İlham Əliyev. Azərbaycan qadınını həbsxanaya salır. Küçələrdə polislə sürüklüyür Azərbaycan qadınını. Azərbaycan qadını, ay Azərbaycan kişisi, sənin namusundur, sənin vicdanındır. Ay 5 manata biletin daşıyan şərəfini itirmiş miyəli? Sən axı ən ali peşə sahibisən, ən ali peşə sahib bir insansan. Sən 5 manata niyə vicdanını itirirsən? Elə həkimi də hamısı da onun içində. Nəysə, çox sağ olun. Yenə özür istəyirəm sizə, başınızı ağrıtdığım üçün. Gecəniz xeyir olsun.